Qadınlar surroqat analıq adı ilə qaçırıla bilər. Son günlər sosial şəbəkələrdə xaricdə surroqat analıq xidmətləri ilə bağlı yayılan reklamlar cəmiyyət arasında ciddi narahatlıq yaradır. Bu elanlar bəzən tibbi xidmət kimi təqdim olunsa da, əslində iqtisadi çətinlik yaşayan qadınların həssas vəziyyətindən sui-istifadə riskini artırır. Mövzu ilə bağlı Today Press TV-yə danışan Təmiz Dünya Qadınlara Yardım İctimai Birliyinin sədri Mehriban Zeynalova bildirib ki, belə elanlar mütləq araşdırılmalıdır. Onun sözlərinə görə bu sahədə insan alverçilərinin boşluqlardan istifadə etmə ehtimalı yüksəkdir. Ekspert vurğulayır ki, elanların kim tərəfindən verildiyi, hansı məqsəd daşıdığı və kimləri hədəf aldığı diqqətlə yoxlanılmalıdır. Əks halda qadınlar şantaj, təzyiq və məcburiyyət yolu ilə bu prosesə cəlb oluna bilərlər. Mehriban Zeynalovanın sözlərinə görə qanunsuz surroqat analıq insan əlverinin formalarından biri hesab olunur və bu məsələ son dərəcə aktualdır. Qeyd edək ki, surroqat analıq bir qadının başqa bir şəxs və ya cütlük üçün hamiləlik daşımasıdır. Ölkəmizdə isə bu sahə ilə bağlı qanunvericilik hələ də qəbul olunmayıb. Məsələ uzun illərdir müzakirə mövzusu olaraq qalır.